Ölkə başçısının tapşırığına uyğun olaraq müharibə əlillərinin minik avtomobilləri ilə təminatı tədbirləri davam etdirilir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi daha 50 Qarabağ müharibəsi əlilinə Xəzər markalı avtomobil təqdim edib. Həssas əhali qruplarına, o cümlədən şəhid ailəsi üzvlərinə, müharibə əllərinə göstərilən qayğının növbəti nümunəsi olaraq müharibə əllərinin avtomobillə təminatı baş tutdu. Nazir müavini Anar Əliyev bildirdi ki, qələbə ovqatının yaşandığı bu günlərdə şəhid ailələrinin, ölkəmizin ərazi bütövlüyü uğrunda döyüşlərdə sağlamlığını itirən vətəndaşların sosial müdafiəsi tədbirləri uğurla davam etdirilir. Bu proqram çərçivəsində 2019-cu ildə 600 bu kateqoriyada olan şəxslərin avtomobillərlə təminatı həyata keçirilmişdi. Bu il isə 400 avtomobilin təqdimatı həyata keçirilməsi nəzərdə tutulub. Qarabağ müharibəsi əlilləri dövlətin onlara göstərdiyi qayğıdan razı qaldıqlarını, onların sosial müdafiəsinin gücləndirilməsinə göstərilən qayğıya görə ölkə başçısına minnətdarlıqlarını bildirdilər. Növbədə dayanmışdım, ikinci qrup əlil kimi. Bugün çağırıblar təqdimata. Bu bizim üçün çox sevinçli gündür. 2004-cü ilə hərbi xidmət vəsilələrini yerinə yetirərkən sağ ayağımdan yaralanmışdım. Maşın növbəsində durdum. Şükür Allah, bu gün də növbə çatdı. Qeyd edək ki, şəhid ailələrinin, müharibə əllərinin mənzil və fərdi evlə təminatı proqramı ildən ilə genişləndirilir. 2018-ci ildə şəhid ailələrinə və müharibə əllərinə 626 mənzil və fərdi ev, 2019-cu ildə 50% çox olmaqla 934 mənzil və fərdi ev təqdim olunub. Ölkə başçısının tapşırığına əsasən bu il ərzində 1500 şəhid ailələri və müharibə əlilləri mənzil və fərdi evlə təmin olunmalıdır və artıq 1300-dən çox mənzil təqdim edilib. Bu vaxta qədər isə 9000-ə yaxın mənzil və fərdi ev həmin kateqoriyalardan olan vətəndaşlara verilib. İsmail Əmirli, Tural Qasımov, ATV Xəbər.